Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiatorundan izlənilən atmosfer proseslərinə əsasən 17 noyabr saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti müşahidə olunur. Şamaxı, Qobustan, Hacıqabul, Abşeron, Ağdam, Ağcabədi, Zərdab, İmişli, Kürdəmir, Göyçay, Qəbələ, İsmayıllı, Ağsu, Ağdaş, Sabirabad, Xızı, Quba-Qusar rayonları ərazilərində arabir yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində arabir güclənən şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu hava şəraitinin davam edəcəyi, əsasən yağmursuz keçəcəyi, bəzi yüksək dağlıq və dağətəyi ərazilərdə yağıntılı olacağı proqnozlaşdırılır.